Herkəsə salam. Kanalıma xoş gəldiniz. Bilirəm darıxmışsınız, uzun müddətdir vlog çəkə bilmirəm. Bugün axır ki vaxt idi, vlog çəkmə qərarına gəldim. Deməli bilirsiniz ki, biz yeni evimizə köçəcəyik inşallah. Ona görə də bu aralar artıq az işi qalıb deyə qaça-qaçdayıq. Düşündüm ki, təmir vlogunun paylaşmağıma hələ var. Yəni, tam bitməyib evin təmiri. Amma mən bugün təmir üçün etdiyimiz, aldığımız hamam aksesuarlarını, spotları falan hamısını artıq seçməyə gedirik. Və seçərkən də dedim ki, bunu mən vloga əlavə eləyim. Çünki təmir edənlər çoxdur deyə mənə Instagramda hər gün yazırlar. Ona görə də istəyirəm ki, onlar üçün də bir fikir olsun. Kimə maraqlı gəlirsə, onlar üçün də bir fikir olsun. Və yaxud da evdə bəzi aksesuarlarını dəyişmək istəyənlər üçün bir fikir olsun. Düşündüm ki, yaxşı bir, faydalı bir vlog olar. Ona görə də bu günümü vlogda bölüşmək istədim. Gedək. Fuad mənə gözləyir həyətdə. Hal-hazırda gəldik yeni evimizin həyətindəyik. Fuadı gözləyirəm. Demək olar, binanın bu hissəsi bitib. Az qalıb. Görə inşallah, deyilənə görə bir ay, yəni bizim təmirimiz əslində bir aya bitəcək. Amma binanın təhvil vermək isə böyük ehtimal mayın axırı, yılın əvvəlləri, yəni belə planlaşdırılır. Görə inşallah. Necə olacaq? Fuad qalxdı yuxarı, çünki evimizə bugün artıq lepka işləri yekunlaşmaq üzrədir. Yəni, divarlarda lepkalar olacaq, onları eləyirlər. Ən əsas təmir vlogumda mən həm dizaynı göstərəcəm, həm hazır olunmuş evi göstərəcəm. Dizaynı necə idi və necə yaratdılar. Qeyd edeyim ki, bizim ustalarımızın heç biri yəni şirkət ustası deyil, bizim öz tapdığımız ustalardır. Və bizim dediyimiz kimi işi yaradıblar. Yəni, çox da möhtəşəm olub istədiyimiz kimi. İnşallah indi gedək, seçimimizi edək. Növbəti vlogda, təmir vlogunda inşallah növbəti vlogumuz təmir vlogu olar, artıq paylaşarıq. Belə, gözləyirəm hələ də, düşməyib bu adı. İlk olaraq gəldik saç qrupa. Sizə indi göstərəcəm buranı. Saç qrupa. Mənə elə gəlir ki, bəzilərin heç məlumatı yoxdur ağıllı ev sisteminə. Ona görə də sizin üçün məlumat vermək istədim ki, evimizə ağıllı ev sistemi quraşdıracaq. Bu isə belə monitorlandı. Bəlkə də bir çox evlərdə bundan var. Biz də əvvəl əslində bunu alacaqdı, sonra fikrimizi dəyişdik. Çünki indi özəlliklərini sizə göstərəcəm. Bu isə belə kameralarda həm qapıya quraşdıra bilərsiniz, həm evin içində də quraşdıra bilərsiniz. Məsələn, dayası olanlar var. Onlar üçün yaxşı bir seçimdir evdə kameranın olması. Gördüyünüz bu, deməli, ağıllı ev sisteminin beyni də əsas bu olmalıdır. Qalan sistemləri isə özündə cəmləşdirir. Əsas alacağınız şey budur, beynidir və əlavə olanları isə özünüz seçirsiniz, hansını quraşdırmaq istəyirsinizsə evinizə. Məsələn, biz bunu qapıya quraşdıracaq. Bu isə, məsələn, sizin qapınızı kimsə belə döydüsə, artıq sizə bildiriş gəlir, qapıda kim var, kim qapını döyür. Və ən əsası da odur ki, məsələn, evdə deyilsiniz, xaricdəsiniz və ailəniz və yaxud da kimsə evinizə gəlmək istəyir. Siz artıq telefonla idarə edib, evdə olmasanız belə qapını aça bilirsiniz. Çox maraqlı özəlliklərindən biri də budur. İndi sizə planşetdə göstərəcəm xüsusiyyətlərini daha ətraflı. Da su üçün də var. Hansı ki, məsələn, evdə su sızması olanda sizin telefonunuza bildiriş gəlir və siz artıq telefondan idarə edib su xəttini bağlaya bilirsiniz. Bu isə, məsələn, evdə yanğın baş verdi, qaz, dəm qazı falan, yəni hamısına məlumat verir. Bunları əslində təmirdən sonra da quraşdırmaq olar. Bu, hərəkət sensorudur. Yəni, bunları evdə quraşdırırsınız. Evdən çıxıb
necə deyim, aktivləşdirirsiniz və evinizə müdaxilə olduğu zamanda kimsə gələndə bu kameralıdır. Məsələn, çəkib sizə görüntülü göndərir ki, evinizə kim daxil oldu, kim gəldi. Bu isə kamerasızdır. Sadəcə olaraq bildiriş gəlir və aralarında qiymət fərqi də var. Ümumi belə deyim, ümumi qiyməti əgər hər şey birlikdə götürsəniz 1600 manatdır. Amma təkcə məsələn beyni götürüb başqa sistemləri götürsəniz, onların qiyməti isə fərqli-fərqlidir. Məsələn, təkcə bu beyin 260 manatdan başlayır. Götürəcəyiniz, quraşdıracağınız şeylərə görə dəyişir. Proqramı telefonda da, planşetdə də belə aktivləşdirə bilərsiniz. Məsələn, sizə göstərim. Burada gördüyünüz bunu pərdəyə də qoşa bilirsiniz. Məsələn, pərdəni də idarə edə bilirsiniz. Açıb bağlaya bilərsiniz. Məsələn, burada pərdəni bağlamaq istəyirəm. Qeyd edeyim ki, siz bu sistemi evdə kombiyə, kondisionerə də qoşa bilərsiniz. Məsələn, xaricdə siz evə gəlirsiniz və evə gəlməmişdən, məsələn, bir neçə saat əvvəl kondisioneri qoşa bilərsiniz ki, ev daha yaxşı olsun, sərin olsun. Və yaxud da istiliyi də həmçinin evə gəlməmişdən bir gün əvvəl istiliyi qoşa bilərsiniz. Bu evə qanaq üçün çox gözəl bir şeydir. Və burada işığı idarə etmə də var. Evdə yoxsunuzsa, yadınızdan çıxıbsa, işığı yandırıb söndürə bilirsiniz. Bu isə az öncə bəhs etdiyim giriş qapısını açmaq üçün. Məsələn, bunu edirsiniz, qapı açılır. Bu özəlliyi çox sevdim, çünki olur bəzən evdən çıxırsınız və evə kimsə gəlmək istəyir ailə üzvlərinizdən. Qapını, onları da açar olmadan belə qapını idarə edib açıb bağlaya bilirsiniz. Göstərim ki, sizə deməli 1600-ə olan paketin içərisində nələr var. Siz bunları məsələn tək-tək də ala bilirsiniz, amma yəni belə paketlə alanda daha sərfəlidir. İlk işimizi həll elədik. İndi də gedirik AKB inşaata. Oranı da çəkim sizə göstərim. Deməli, ağlı ev sistemini artıq seçdik, aldıq. Evə quraşdıracaq gələn həftə. Quraşdırandan sonra da sizə çəkib bölüşəcəm. Həqiqətən də çox möhtəşəm bir şeydir. Yəni, evinizin güvənliyi üçün çox önəmlidir. Yəni, domofondan daha münasib başa gəlir bu. Həm də siz bunu eləməklə həqiqətən də yəni çox əla bir seçim eləyəcəksiniz. Mütləq məsləhət görürəm. Səhifəni də taq eləmişəm, yəni yenə də eləyirəm. Səhifəni taq eləm ki, girib rahatlıqla maraqlana bilərsiniz. Ofisə gedib özünüzdə baxıb maraqlana bilərsiniz. İndi gedirəm AKB-yə. Görək nələr eləyəcək. Gəldik hal-hazırda AKB inşaata. Kafe ikram etdilər. Təşəkkürlər. Oturmuşuq Fuadla. İndi birazdan gedib sizə çəkib göstərəcəm seçdiklərimizi. İlk öncə başlayaq duşlardan. Bizdə divar içi buna görə biz belə duş seçim etməliyik. Bu və bir də əl duşu olmalıdır yanında. Sadəcə olaraq əl duşu hələ ki yoxdur burada. Amma sifariş eləmişik, inşallah o da gələcək. Bu ölçüsünə görə çox yaxşıdır, böyüdür. Bu nisbətən balaca ölçüdədir. Mən özüm istədim ki, belə böyük olsun və belə çevirmək doğru gördüyünüz kimi. Evimiz üçün seçim etdiyimiz, amma evimizə yerləşməyən məhsul. Bir dənə otağımız boydadır. Əslində, bir dənə otağı şey edə bilərik. Cəmi deyə bu. Əslində, bir dənə otağı belə istirahat otağı edə bilərik, Basir. Çox güzəl. Bir kim istəsə ala bilərdi, yəni. Sağ olun, lütfən. Mən ala bilmirəm, amma siz ala bilərsiniz. Əgər eviniz, otağınız, hamam otağı o qədər böyüdürsə, ala bilərsiniz. Həyat evimə daha uyğun olayım. Aksesuar seçimimiz bu dəsmal açmaq üçün seçdik bunu. Qiyməti gördüyünüz 29 manatdır. Bu qəşəngdir. Əslində böyüdür bu. Sadəcə mən istəmirəm çox yer tutsun hamamda belə şeylər. Gəlin bura evimizə hazırladığımız
duş kabinin eynisindən, birə-bir eynisini tapdım burada. Biz bunu hazırlaşdırmışıq, yəni açığı bilmirdim, akabidə var bunun. Azıb bilsəydim, eyniyərdik burada. Yəni eynidir də, birə-bir eynisidir. Ölçüsü də eynidir, hatta. Yəni, ölçüsü nə qədər eynidir. Burada macadır var, ama biz... Aa, bunu kəsəndi. Peki, bundan deyər. Adam keçəndə ama dəyər buna, bax. Bizdə deməli moydadır, dizayna uyğun yığılır deyə biz belə hazır moydadır almayacağıq. Amma hazırlar da var belə qəşəng. Əgər sizin evinizə uyğundursa belə ala bilərsiniz. Burada da var daha klassikləri. Biraz olaraq da bunu seçdik. Bizdə gizli divar çıba çoxdur. Belə olacaq. Otur gözdə bağlanız. Və qiyməti isə hal-hazırda endirimə düşüb bunu. 210 manatı səhv eləmirəmsə, indirimlə. Belə gördüyünüz bu modeldən də var. Bu daha kvadrat formalıdır. Nisbətən hə, ondan qalacaqdır bu hissələr. Bu da qəşəng. Bu isə 314 manat, o da 30% indirimdir. Aha, ikinci mərtəbəyə. O alını bəslində. 8 aydır müştəri hələ götürməyib onu. Burada da şokalar var belə. Fərqli və maraqlı dizayn da var. Hamısı satılıb artıq. Qəşəng də var. Kim alıb bunu? Hə. Bu da çox qəşəngdir, amma daha geniş məncə hamam üçün daha uyğun olar. Bu da həmçinin və görürsünüz ki, 50% endirimdədir. Gedək indi də sizə göstərim. Bizdə bildiyiniz kimi moydadır, bayaq demişdim, yığılır. Amma moydadının üstündə hansı ki çaşqa qoyulur. O çaşqaları da göstərmişsə, burada belə var. Mən bizimkinə daha çox bu uyğun gəldi. Bu çox qəşəngdir. Rəngi xoşuma gəldi bunu. Hazır moydadır kimi seçə bilərsiniz bunu. Belə fərqli rəngi də var. Seçimlərimizi etdik. Demək olar, hamısını tapdıq burada, hamısını seçdik və ən əsası odur ki, endirimdən yararlandıq. Mütləq əgər təmir edirsinizsə və yaxud da evinizdə hamam aksesuarlarını dəyişmək istəyirsinizsə, bu fürsəti məncə dəyərləndirin. Mütləq yaxınlaşın, AKB-yə öz seçimlərinizi edin. Yəni, deyirəm ki, çox-çox çeşid var burada. Yəni, tapa bilməyəcəniz heç nə yoxdur. Çox fərqli, maraqlı məhsullar var. Deməyim odur ki, yəni özünüz gəlib burdan seçim edin. Mən yenə də köməyim nə qədər dəydi bilmirəm. Çəkib paylaşdım ki, sizin üçün də maraqlı fikirlər olsun. Belə seçdik, gedirik artıq. Dünən 2 dənə işimizi həll elədik. Və sonra mən çatdıra bilmədik, o bir yerlərə gedirik. Çünki rəfqələrlə görüşmüşdüm. Bugün isə yenə də 2 dənə yerə gedirik. Birincisi, boya zavodudur, belə deyim. Hansı ki, biz evimizə aboy yox, boya istifadə edəcəyik. Polistar boyası. Məncə, araşdırsanız görəcəksiniz ki, necə keyfiyyətdir. Çox gözəl. İndiki, məncə, yeni təmir edən şəxslər daha çox boyaya üstünlük verirlər. Gedirik rəng seçimləri eləməyə, həm də ki, oranı sizə çəkib göstərəcəm. Gəldik polistar boyanın zavoduna və deməli sizə göstərim. Evimizə boya seçim edirik, yəni boya vurulacaq, aboy olmayacaq və müasir evlər demək olar ki, aboy yox, daha çox boya üstünlük verirlər. Burası isə keyfiyyətli lüks boyalardır, polistar boya. Bizim seçimiz bu olacaq, ultra. Daha keyfiyyətli budur. Biz o birlər də keyfiyyətlidir, seçimimizdən asılıdır. Demək bunların hamısı, demək olar ki, ağ rəngdədir hamısı və burada gördüyünüz laboratoriya var. Laboratoriyada hamısı rənglənir və nə rəng istəsəz, laboratoriyada hazırlanacaq o rəng. Amma belə hamısı demək olar ki, ağ rəngdədir.
Belə. Amma bizim seçimimiz biri ağ olacaq, biri də boz rəngdə olacaq. Onu indi sizə kataloqda göstərəcəm. Payestardan katalog götürdük ki, evdə baxaq, dizaynla birlikdə məsləhətləşək. Çünki rəng seçimləri, həddindən artıq çox seçimlər var və bizim dizayna uyğun veriləcək. Bizə dizaynda hansı rəngdirsə o kodu veriləcək. Seçimimiz deməli ultra oldu. Bunun xüsusiyyətləri buradadır. İstəsəz belə oxuya bilərsiniz. Screen edib. Deməli divarda çatlamır. Ən əsası yəni çat ki və yaxud da rənglər, rəngində dəyişkənlik olmur. Fırça izi buraxmır. Antibakteriyal, silikonlu, dekorativ bir iç sət boyadır. Yüksək örtmə qabiliyyətinə malikdir, yuyula biləndir. Yəni özəlliklə deməli divarda nəsə bir ləkə olursa siz yuya bilirsiniz, silə bilirsiniz. Yəni heç bir izi qalmır. Rəng seçimi də həddindən artıq çox rəng var burada. Amma deyim ki, yəni bundan da artıqdır. Bu sadəcə seçilib bura necə deyim, əlavə edilmiş rənglərdir. Amma siz kodla, məsələn, açığını, tündünü falan hər şey koda görə, daha doğrusu dizayna görə sifariş edə bilərsiniz. Bizdə deməli biri belə çirkli ağ olacaq. Hansı ki, koridorda, zalda, mətbəxdə hələ qərar verməmişik və bir də yataq otağına bu rəng də istəyirik, bu tonlarda. Sadəcə bu çox tünddür, yəni divarda çox tünd görüntü əmələ gələcək. Ona görə biz bunu indi dizaynla məsləhətləşirik, daha açıq boz rəngdə yataq otağına sifariş edəcəyik. Səhvəni təqiq edirəm ki, payestarı özünüz maraqlanın, gedin, kataloq versinlər sizə, ustanızla məsləhətləşin. Gəldik elektrik mağazasına. Göstərəm ki, sizi Əhməd Rəcəbdə yerləşir. Mən indi təqiq edəcəm Instagram adreslərini ki, sizə rahat olsun. Instagramın adresinə də baxasınız. Gördüyünüz bura Intense Elektrikdir. Yəni Əhməd Rəcəbdə yerləşir. Gəl, sizə göstərim buranı. Burada dediyim kimi çox çeşid var, həddindən artıq. Seçib etdiyimiz spotları sizə göstərim. Burada çox möhtəşəm və çox gözəl spotlar var. Təbii ki, siz bura gələndə, yəni məsləhətlə hansını istəyirsinizsə, hansı gücdə sizə lazımdırsa, onu seçmə edə bilərsiniz. Göstərim bizim deməli zalda bu kvadratı seçdik qara rəngdə, çünki bütün aksesuarları qara rəngdə eləmək istəyirik. Və bunun ağı, bunun deməli ağ rəngini isə yataq otağına seçdik. Bunu yumru istədik eləyək. Çünki bizi belə deyim də, zalda lüstur var, amma yataq otağında lüstur yoxdur. Sadəcə olar spot olacaq. Ona görə də sizin öz otağınızın kvadratına görə nə qədər lazımdırsa elə seçib edə bilərsiniz. Bir də belə spotlar da var. Məsələn, bunu belə hansı istiqamətə istəsəz yönləndirə bilərsiniz. Bunu biz mətbəx üçün seçdik ki, mətbəxə uyğundur bu. Və bir də belələr də var, gördüyünüz kimi bu tərzdə kvadratlar da var. Belə işığı yandırıb da sizi çəkib göstərmək istədim ki, çox güclüdür. Deməli, sarı rəngdə də var, ağ rəngdə işıq da var. Bunu hansı sizin zövqünüzə uyğunsa seçmə edə bilərsiniz. Bu da məsələn daha balaca, kiçik ölçüdə belə incə spotlar da var. Sonra baxın, məsələn burada belə yönləndirə bilərsiniz, hansı istiqamət istəsəz. Bu da bizim mətbəx üçün seçdiyimiz. Məsələn, yuxarıda da fərqli spotlar var, belə çıxıntılı spotlardır bunlar. Yəni, bunların hamısı çıxıntılı, arçıbın üzərinə vurulan spotlardır. Amma məsələn, evinizə uyğun spotlar da var. Bunlar da hamısı məsələn çox qəşəng fərqli formalardadır. Məsələn, onun çıxıntılı yox, belə içərdə olan istəyirsə, bunlar da var. Qara rəngdə də var, ağ rəngdə də var. Bir də belələr də var. O qədər çeşid var ki, bilməm hansını göstərmişsə.
Buradan size göstereyim. Böyle reisle olan spotlar da var. Mesela biz bunu bundan eldar eləyəcəyik reisin üzerinde böyle. Qeyd edeyim ki, bunu reisin üzerinde de taxa bilirsiniz. Ama yani ayrı istirsə ayrı da taxa bilirsiniz. Ve biz burada rozetkaları da seçim elədik. Demek böyle gördüğünüz farklı modellerde, farklı renklerde var. Demek göstermiş seçimimizi bu qara rəngdə. Demek biz de divarlar hamısı ağ rəngdə olduğu için aksesuarları sırf qara rəngdə eləmək istedik. Ağı da var göstereyim. Bu daha tünd boz rəngidir. Gördüğünüz qızlı rəngdə. Dizaynınızı uyğun seçimler elə bilirsiniz. Qiymətləri de münasibdir. Qiymətləri de deyim ki, 5-6 manat arası değişir. Belə modeller de var. Ama nedense bu tarzda bu modeller daha çok sevdim. Qeyd edeyim ki, təmirə başlayanlar için, yəni burada gördüğünüz kabeller de var. Yeni təmirə başlayanlar için gəlib seçim elə bilirsiniz. Yani yeni təmirə başlamışsa mütləq bu mağazaya gəlin. Seçimlərinizi edin. O kadar çeşit var ki, bilmem hansını göstermiş. Ona göre de en yaxşısı siz özünüz gəlin, yaxınlaşın mağazaya. Çünkü çok daha yerdə yerləşir. Özünüz daha ətraflı baxın. Çünkü eminim ki, burada istediğiniz her şeyi tapacaksınız. Qalxıq ikinci mərtəbəni sizə göstərim. Mesela bağ evi için burada ikinci mertebedeyim hazırda. Böyle çeşitler de var. Her tarafı çekirim ki siz artık gelmeden de sizin için fikirler olsun. Burada neler var. Hem bağ evinize hem bina evi farkı yoktu. Her şey için maraqlı çeşitler var. Deməli, qiymətlə maraqlananlar üçün qeyd edeyim ki, 15 manatdan başlanır, 35 manata qədər fərqli-fərqli modelə görə dəyişir qiymətlər. İndi siz hansını seçdinizsə, yaxınlaşın və yaxud da skrin edib səhifəyə atın, sizə qiyməti desinlər, hansı hoşunuza gəldisə. Yəni, hamısını çox bəyəndim. Düşünürəm ki, siz özünüz də bura gəlsəz, buradan çıxa bilməyəcəsiniz. İlk dəfə gələndə, həddindən artıq çox çeşit var idi, seçim edə bilmirdim. Amma sonunda artıq qərar verdim, seçdim. Belə, bu iki gün ərzində demək olar ki, bir 60% işimizi həll elədik. Seçimlərimizi elədik. Artıq yəni son seçimlərdir. İnan, belə əslində çəkib göstərim. Bu işin arxasında o qədər çətinlik təmir edənlər daha yaxşı başa düşərlər. Hər şeyi qaçırıq, hər şeyi incəliklərinə qədər düşünürük. Amma sonda qərar verdik. Demək olar ki, seçimlər bitdi. Ev inşallah təmir vlogumuz da var bildiyiniz kimi. Yəni təmir vlogunda hər şeyi xırdalığına qədər göstərəcəm. Ev necə idi, necə dəyişdirdi, biz onu nə kimi dəyişikliklər elədik. Bina ilə bağlı hər şey sizə daha geniş bir məlumat verəcəm. Çünki ev vlogunu, təmir vlogunu gözləyən həddindən artıq çox izləyici var. Mənim özümə də maraqlı gəlir. Ümumiyyətlə, təmir vloglarına baxıram. Xaricdə də baxdığım videolar arasındadır. Neysə, dedim ki, bir dənə də belə bir təmir vlogundan öncə də bir seçimlər etmiş bir vlog çəkeyim. Hansı ki, onu bu seçimləri istəmədim həmin vloga qarışdırım. Daha uzun və yorucu olmasın deyə. Seçimlərimizi etdik. İstədim ki, mağazalarda sizlə bölüşüm ki, siz özünüz də baxasınız. Təmir edənlər olsun və yaxud da evində dəyişikliklər etmək istəyənlər olsun. Hamısı gedib vloga baxandan sonra mağazalara baş çəkə bilərsiniz, seçimlər edə bilərsiniz. Özünüz də gedəndən sonra görəcəksiniz ki, həqiqətən də ən yaxşılarını, ən bəyədim, seçilmişlərini sizə göstərdim. Belə, bu vlogumu da istəyirəm burada sonlandırım. Belə bu qədər. İnşallah gələn vloglarda görüşərik. Kanalıma abunə olub, like etməyi unutmayın. Dəstəyinizi əsirgəməyin ki, tez-tez vloglar paylaşım. Hələlik.